Amerika Birləşmiş Ştatlarından Kaliforniya ştatında ekran aktyorları gildiyasının təşəbbüsü ilə 5000-dən çox aktyor etiraz aksiyası keçirib. Tətil edən aktyorlar daha yüksək maaş və əlavə iş saatları üçün təzminat tələb edirlər. Onlar həmçinin film istehsalında süni intellektdən istifadənin məhdudlaşdırılmasını istəyiblər. Qeyd edək ki, ekran aktyorları gildiyası 160 minə yaxın aktyorun maraqlarını təmsil edir. Ötən ayın ortalarından başlayan aksiyaya qoşulanların sayı getdikcə artmaqdadır. Təhlil səbəbindən Amerika Birləşmiş Ştatlarının kino sənayesində istehsal demək olar ki dayanıb.